Azərbaycanda ginekoloji xərçəng xəstəliklərinə qarşı peyvənd vurulmasına başlanılıb. Milli Onkologiya Mərkəzində vurulan Gardasil 4 peyvəndi qadınlarda gələcəkdə yarana biləcək uşaqlıq boynu xərçənginin qarşısını alır və 10 il ərzində xəstəliyə qarşı immunitet yaradır. 9 yaşından 46 yaşına kimi hər kəs bu peyvəndi vurdura bilər. Bu vaksin 3 dəfə qolda delta zələsinə vurulur. İldə bir dəfə cinsi əlaqədə olan doğmuş qadınlar mütləq şəkildə gəlib pap test yaxması verməlidirlər. Pap testinin cavabı çıxdıqdan sonra ehtiyac varsa, yaşı uyğundursa peyvənd məsləhət görürük. Həkim deyir ki, peyvəndin vurulması üçün artıq 15 nəfər müraciət edib. Uşaqlıq boynu xərçəngi, vaginal xərçəng, vulvanın xərçəngi, anal kanalı xərçəngi və kondilomalardan qoruyur. 2006-cı ildən artıq inkişaf etmiş ölkələrdə vurulur. Adətən cinsi əlaqədən öncə vurulsa daha effektivdir. Dünya Səhiyyə Təşkilatı da təsdiqləyir ki, papiloma virusuna qarşı dünyada vaksinasiya kütləvi şəkildə tətbiq olunarsa, 25-30 ildən sonra uşaqlıq boynu xərçəngi kəskin azala bilər. Hər il dünyada 528 min uşaqlıq boynu xərçəngi xəstəsinin qeydə alındığını və bu xəstəlikdən 266 min insanın öldüyünü nəzərə alsaq, yenilik bir çox qadına kömək olacaq. İlhamə Kələyeva, Vasif Miradəmoğlu, Baku TV.